Jurnalistlərin qanuni peşə fəaliyyətinə mane olaraq onları hədələyən Fövqəladə Hallar Nazirliyinin yüksək vəzifəli şəxsi işdən azad edilib. Niyə maneçilik törədirsiniz? Sizin nə işiniz var ki burada mənim həyətimdə? Çəkiliş Sən həyətin mənim həyətimdə nə çəkiliş eləyə bilərsən sən? Həyətdir bura. Əlbəttə mənim həyətimdə. Sübut eləyə bilərsiniz. Ha. Biz xidməti vəzifəmizi yerinə yetirən jurnalist olduğumuz halda Araz Musayev özünü təqdim etmədən kim gəl törədirdi və bizi hədələyirdi. Emin üçün niyə çəkirsən məni? Mənim emin üçün niyə çəkirsən? Üzü tut. Tez səslə asayişi pozması, bizi hədələməsi onu elə tutduğu yüksək vəzifəsindən də azad etdi. Onun yol verdiyi hərəkətlər həm də işlədiyi fövqəladə hallar orqanlarının nüfuzuna da xələl yetirə bilərdi. Qeyd olunanları nəzərə alaraq Fövqəladə Hallar Naziri general-polkovnik Kəmaləddin Heydərovun 4 iyun tarixdə imzaladığı müvafiq əmrinə əsasən Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidmətinin Yanğından İcbari Sığorta İşinə Nəzarət Şöbəsinin baş mütəxəssisi Daxili Xidmət polkovnik leytenantı Araz Furqanoğlu Musayev Fövqəladə Hallar orqanlarından xaric edilib.